olmaq fəxr edicidir. Amma mal üçün anası olmaq tək yeganə evladını itirmisən. Ürəyimi köz-köz yandırır. Tezliklə ona qovuşacağımı ümid edirəm. Hətta mənim belə bir arzum var idi ki, onun Zəngilanda, Cəbrayıldan Zəngilana gedən yolda Sarılı kəndi ərazisində vurulub. Arzum oydu ki, gedəm oranın torpağını qucaqlayım. Amma sağ olsun, bir dostuna müraciət elədim. Elə bir gün içində, iki gün içində gedib oradan yəni, yıxıldığı yerin torpağını belə gətiribdi. Yəni, vəsiyyət eləyəcəm ki, mənim öləndə o mənim torpağımın qəbrimin üstündə atsınlar. Bu, şəhid Malik Əliyevin anasının arzusudur. Vətən müharibəsinin ilk günündən döyüşlərə qatılan Mayor Əliyev oktyabrın 13-də canından və qanından daha çox sevdiyi vətən uğrunda şəhid olub. Onun kimi igidin boşluğunu isə yalnız fəxarət hissi doldura bilər. O bu hissi ailəsinə yadigar qoyub gedib. Onun atası, anası, bacısı olmaq elə vətənin əzizi doğması olmaq deməkdir. Mən fəxr edirəm ki, mənim Malikimin vətəni sevirəm, vətənin doğrusunu bilən oğlum var. Onun bütün şəhidlərimizə rəhmət eləsin. Möhtərəm Ali Başkomandanımız prezidentə can sağlığı arz edirəm. Onun sayəsində torpağımız azad olundu. Şəhid Malik Əliyev ölümündən sonra Müzəffər Ali Başkomandan tərəfindən Vətən Uğrunda medalı və 3-cü dərəcəli Vətənə xidməti görə ordeni ilə təltif olunub. Çox qürur verici hissdir. Mən fəxr edirəm ki, elə bir qardaşım bacısıyam. Döyüşlər başlayanda açığı bizə heç nə bildirmirdi qardaşım. İşi barədə heç bir şey danışmırdı. Elə deyirdi təlimlərdəyəm, belədir, elədir. Heç bir məlumat vermirdi. Heç belə düşün, elə bizə deyirdi, hə, Qazaqda təlimdəyəm, belə elə. Bizdə heç fikirləşmirdik ki, ağlımıza belə gəlmirdi ki, qardaşım gedər ora, Qazaq uzaqdır, o. Belə bir şey ola bilməz. Qürur verici istimin hər dəfə. Allahıma şükür edirəm ki, şükür Allahın məsləhətini, elə bir Allahım onu şəhidliyi üçün yaratmışdı. Təşkil əsəlimiz torpaqlarımızın asad olmasıdır ki, onu da bilirəm ki, qardaşımın ruhu şaddır buna görə. Və qardaşımın da istədiyi torpaqlarımızın asad olmasıydı. Bu təltiflər və diplomlar şəhid Malik Əliyev haqqında yaranan təsəvvürün yalnız bir hissəsidir. Onun yazdığı tarix isə dillərə dastan olacaq. Boşuna hədər getmədi ömrü. Hədər getmədi. 34 yaşında köç əsəlimdir. Bu gözəllikdə adı ilə, sanı ilə, bu qəhrəmanlığı ilə, yaşadığını da belə gözəl yaşayırsan, hamının ürəyində yaşayırsan. İnanın Maliki tanımayanların, belə heç tanımayan adamlar onu tanıdı təzədən. Kəşf elədilər onu, biz özümüz onda nələr kəşf elədik. Babək rayonunun qəhrəmanı indi 2-ci fəxri xiyabanda uyuyur. Biz isə onun yüksəldiyi şəhidliyi zirvəsinə ömrümüzün sonuna kimi aşağıdan yuxarı baxacaq. Hazırsız amma səhəbəlik də gələsi döyüşə bilsiniz ya. İnşallah torpaqlar ondan sonra talim. Zampa kimi gələrsən var. Biz gələcəyə itilmiş torpaqlar qoyub ölmək istəmirik. Gedin müharibəmizə ilə torpaqlarımızı alaq.